Yenidən ölkə gündəminə qayıdırıq. Əməkdaşımız David Nuraşvili bayram qabağı bazarlarda qiymətlərlə maraqlanıb izləyək. Bayram qabağı bazarlarda bəzi məhsullarda qiymət artımı müşahidə olur. Məsələn, bir həftə əvvəl apelsinin qiyməti 2 manat 50 qəpik idisə, hazırda onun qiyməti 3 manat təşkil edir. Sabah sonuncu çərşənbə axşamıdır. Adətdir. Bayram süfrəsi açılır, ailə üzvləri süfrə arxasında toplaşıb bayram axşamını qeyd edir. Təbii ki, süfrə açmaq üçün bazarlıq da şərtdir. Paytaxtın müxtəlif ərazilərində fəaliyyət göstərən bir neçə bazara yollanaraq buradakı qiymətlərlə tanış olduq. Quru meyvələrdir, hamısı od baxasındandır. Əvvəl necə idi qiymət, indi necədir? Divanoy qaldırıblar, hər şey. Vallahi hər şey qaldırıblar. Hər şey qaldırıblar. Məsəl üçün, qozdur, fındıq, neçə idi, indi neçə idi? Valla, ləfə əvvəl 12 manat, 12 manat idi. İndi qaldırıqlar 20 manat, 22 manat. Gəl indi bunlar necə alı, necə bir şey? İlk günlük bazardır, hamısı qaldırır da yavaş-yavaş qiyməti. Qozun qiyməti məsələ 18-19 manat təmiz qozu idi, indi olub 24 manat, birdən 6 manat, 5 manat fərq edir. Bazarlardakı qiymətlərdən razı qalmayanlar isə hər il ənənəvi olaraq təşkil edilən bayram yarmarkalarını üz tuturlar. Bəs buradakı qiymətlər cibimizə uyğundur mu? Bayram qabağı hər yerdə aşağı salmalılar. Ancaq ki, nəsə bizimkilərin bəziləri salır, bəziləri təsliyə salır, qiyməti qaldırır. Məsəl üçün, əgər 30 köpəyəsə yumurtanı verirlərsə, kim bazar gəlir? Həyətində satırlar 30-a da, 25-ə də, 27-yə də. Bazarla burada fərq yoxdur. Bazarda da ucuzlu yerdə var, bahalı yerdə. Burada da elə bahalı da var, ucuzlu da. Məsələn, pomidorun qiyməti yarmarkada 1 manat 20 qəpik, yaşıl bazarda 1 manat 80 qəpik, 8-ci kilometr bazarında isə 1 manat 50 qəpikdir. Qozun qiyməti yarmarka və yaşıl bazarda 5 manat, 8-ci kilometr bazarında isə 4 manatdır. Kartof yarmarkada 45 qəpik, bazarlarda isə 60-70 qəpik arası dəyişir. Fermerlərin paytaxta məhsullarının gətirilməsində onlara ödənişsiz logistika dəstəyi göstərilir. Və bütün bunların fonunda fermerlərə sadəcə olaraq tövsiyə edə bilirik ki, satışa çıxardıqları məhsulların qiymətini müəyyənləşdirərkən orta bazar qiymətini nəzərə alsınlar və məhsulların qiymətini digər pərakəndə satış bazarlarındakı qiymətlərdə müqayisədə daha münasib etsinlər. Maraqlıdır, əgər satıcılar əlavə xərclərdən azaddırlarsa, onda yarmarkalarda qiymətlər nə üçün bazarla demək olar ki, eynidir? Müxtəlif ölkələrin təcrübəsi göstərir ki, bayram qabağı təşkil olunan belə yarmarkaların əsas məqsədi məhsulları hər kəs üçün əlçatan etməkdir. İstehlakçıların böyük narazılığı var. Yəni, Azərbaycanda təşkil olunan yarmarkalarda istehlakçıların ədalətli şəkildə hamıya əl yetərliyi çox təəssüf ki, təmin olunmur. Bu çox əhəmiyyətli bir tədbirdir. Bir çox ölkələrdə, hətta Mərkəzi Avropa ölkələrində belə bu cür yarmarkalar təşkil olunur. Qiymətlər xeyli aşağı olunur, keyfiyyətli mallar olur. Bu sujetimizdə bayram alış-verişini hardan etməli sualına cavab axtardıq həm də. Cavabı qoy, tamaşaçılar özləri desinlər. Biz isə müşahidələrimizə əsasən deyə bilərik ki, bayram qabağı qiymət artımları həm bazarlarda, həm də yarmarkalarda aşkar görünür. Bu isə süni qiymət artımına qarşı tədbirlərin həyata keçirilməsini zəruri edir. David Nuraşvili, Xalid Əliyev, Sabir Bilalov, Xəbərlər.